Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Gözəl, möhtəşəm mənzillərlə yenidən qarşınızdayıq. Biz hal-hazırda Qarayevdə Sevinç Molun yanında 92 kvadrat metr sahəyə malik qanuni 3 otaqlı bir mənzil təqdim edəcəm. Biz hal-hazırda mənzilin giriş hissəsində dayanmışıq. Giriş hissəsindən sol tərəfdə dəhliz dolabı üçün yer ayrılmışdır. Gördüyünüz kermə qranit mərmər olan hissə istipol ilə təchiz olunmuşdur. Bura mənzilin qonaq otağıdır. Gördüyünüz kimi sahəsi normaldır. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Polumuz parketdir, əla növ parketdir. Bura isə ümumi olan hamam otağımızdır. Bütün aksesuarlar hamısı yerləşdirilib. Yataq otaqları ilə tanış edim sizi. Böyük yataq otağımız. Digər hissədə isə kiçik yataq otağımızdır. İndi isə sizə mətbəxi təqdim edəcəm. Mətbəx mebelimiz quraşdırılıb, kombimiz quraşdırılıb, qazı suyu işığı daimidir. Bura eyvanımızdır. Həmçinin eyvana qonaq otağından da daxil olmaq olur. Bura isə görüntümüz. Dəyərli izləyici, məlumatı yenidən təqdim edirəm sizlərə. 92 kvadrat metr sahəyə malik mənzil 14 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir və qanuni 3 otaqlı mənzildir. Sənədi müqavilədir. Qiyməti isə start 275 min manat təşkil edir. Əlavə məlumat və bu gözəl mənzilə yerində baş keçirmək istəsəz, qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.